1-ci Dünya Müharibəsi dünya tarixində əhəmiyyətli bir şeyin dəyişdiyi bir ətrafı hadisəsi kimi hiss olunur. İndi bu milyonlarla ölümün dram və fəcriyəsi ilə bağlı ola bilər. Ancaq bu 1-ci Dünya Müharibəsi xassələri ində bir şeyin geri dönmə şəkildə dəyişdiyinə görə də ola bilər. O, qlobal miqyasda yeni və fərqli bir dövrün başlanıcını qoydu. İndi bu dəyişiklikləri araşdıra bilərik və onlar həqiqətən nə qədər dəyişdirici idilər. 1914-1918-ci illər arasındakı münaqişəyə baxaq. Məsələn, 1-ci Dünya müharibəsindən sonra insanların öz icmalarını təşkil etmə tərziində bəzi böyük dəyişikliklər görünür. Osmanlı və Avstriya-Macaristan imperiyaları kimi bəzi böyük dövlətlər kiçik ölkələrə parçalandı. Bu yeni ölkələrin bir çoxu etnik millətçilik forması tərəfindən dəstəklənirdi. Bununla belə, eyni zamanda bir sıra böyük imperiyalar, xüsusilə İngilislər və fransızlar müharibəni təsirsizcə başa vurdular. Əsrində Almaniya kimi məğlub olmuş dövlətlərin müstəmniklərinə ələ keçirdikcə daha da böydülər. Ancaq bir çox yerlərdə insanların dövlətə münasibəti dəyişdi. Müharibədən məğləs olan bəzi ölkələrdə insanlar hökumətə, qaydalara və hətta təşkilatlanmış dinə inanmalarını itirdilər. Birinci Dünya müharibəsi həm də istehsal və paylanma baxımından bir ərafə idi. Bir çox tarixçilər bunu total müharibə adlandırırdı. Total müharibə ifadəsi cəmiyyətin bütün siyasi sosial və iqtisadi sistemlərinin müharibə etmək öhdəliyi götürdüyü müharibəni göstərir. Döşən ölkələr minyonlarla ordu topladı. Bu arada istehlak mallarının və xidmətlərin istehsalı yavaşladı və demək olar ki dayandı. Bunun əvəzinə müharibə səyləri iştiracları zərbətdi. Ümumiyyətlə insanlar üçün mallar deyil, silahlar, formalar, döyüş sursatları və qoşunlar üçün yemək hazırlamaq üçün resurslardan istifadə etdi. Bu sənayiləşmiş müharibə əvvəllər heç vaxt görülməmişdi. Müharibə üçün bu ümumi öhdəlik müharibə cəbhəsində böyük itkilərə və evdə məhrumiyyətlərə səbəb oldu. Ən azı bir yerdə müharibənin bu səyə iqtisadi sistemi tamamilə gözdən saldı. İş o yerə çatdı ki, insanlar onu devirdilər və onu kommunizm adlı yeni sosialist quruluşla əvəz etdilər. Bununla belə hər yerdə belə böyük iqtisadi təhşiklilik yaşanmıb. Əksər yerlərdə iqtisadi sistem 1914-cü ildən əvvəl olduğu kimi davam etdi. Eyniylə 1-ci Dünya müharibəsi ümumilikdə Globalaşma kirərləri azaldı. Müharibə zamanı bir-birinə zidd olan qüvvələr arasında fikir mübadiləsi demək olar ki, dayananda. İnsanların səyahət etmək qabiliyyəti daha az idi. Rabitə senzuraya məruz qaldı və diqqətlə izlənirdi. Və inamsızlıq döyüş xətləri boyunca münasibətləri pozdu. İmperiyalar müstəmləkləri ilə əlaqə saxlamaq və onlara nəzarət etməkdə çətinlik çəkdilər. Ancaq müharibənin sonunda təəccüblüdür ki, Şəbəkələr və mübadilə yenidən böyüdü. Diplomatik münasibətlərdən tutmuş şəxsi münasibətlərə qədər olducuqca tez bərpa olundu. Müstəmləkətçilik sürətlə bərpa olundu. Belə bir sual yaranır. Birinci Dünya müharibəsi əsl dəyişiklik idi, yoxsa insan hekayəsini yarımçıq qoyan qısa bir zərbə idi? Yoxsa kütləvi və vacib bir şeyin başlanğıcı?